Saxta sənədlər düzəldənlərin, sosial yardımlardan qeyri-qanuni istifadə edənlərin də ölkədən kənarlaşdırılması gözlənilir. Habelə miqrasiyon qanunlarını pozan şəxslər də saxlanılacaq. Amerika Miqrasiyon və Gömrük Mühafizə Agentliyinə 10 min məmurun işə götürülməsi və həbsxanaların sayının artırılmasının da Nazir Kelly'nin təlimatında yer aldığı bildirilir. Gömrük və Sərhəd Qoruma Dairəsi də 5 min məmuru işə qəbul edəcək. Barack Obama'nın prezidentliyi dövründə yalnız ağır cinayət törətmiş mühacirlər xaric edilirdi. Yeni təlimatda isə daha çox insanın ölkədən qovulması nəzərdə tutulub. Bu sənədin Trump'ın 7 bəhməndə imzaladığı fərmanın bir hissəsi olduğu bildirilir. Amerikada təxminən 11 milyon şəxsin yaşama hüququnun olmadığı, bunun yarısının isə Meksikalılar olduğu təxmin edilir. Bundan əlavə, Amerika prezidenti Donald Trump gələn həftə miqrasiyon ilə bağlı yeni fərman da imzalayacaq. Məlumata əsasən, yeni fərmanla Amerika ərazisinə daxil olan və burada yaşayan mühacirlərə qarşı yoxlamaların sərtləşdirilməsi gözlənilir. Bundan əvvəl Trump administrasiyası bəhmənin əvvəlində hakimin qərarına məhkəməyə apellyasiya şikayəti verməkdən müvəqqəti olaraq imtina edib. Xatırladaq ki, Donald Trump İraq, İran, Suriya, Sudan, Yəmən, Libi və Somali vətəndaşlarının 90 gün ərzində Amerikaya daxil olmasının qadağan edilməsi barədə fərman imzalayıb. Bundan əlavə, Trump qaçqınların Amerikada yerləşdirilməsi barədə proqramı 120 gün müddətində dayandırıb. Daha sonra məhkəmə prezidentin miqrasiyon siyasətini sərtləşdirən fərmanının icrasını müvəqqəti təxirə salıb.